Valideynlər hər zaman övladlarının istəklərini həyata keçirməyə, onlara sevinç bəxş etməyə can atır. Elə indi bəhs edəcəyim hadisədə də bir ananın oğlu üçün etdiyi təqdirə layiq jestinə şahid olacaqsınız. Ana iflic olan övladının skeyt sürmə arzusunu reallaşdırmaq üçün ideyasını işə salır. Uşaq əzələ sümük xəstəliyindən dolayı bu istəyini gerçəkləşdirə bilmir və xəyallar qurur. Ana isə oğlunun bu istəyini həyata keçirmək üçün bir qurğu hazırlayır və övladını hazırladığı mexanizmlə birgə skateboard meydançasına aparır. O meydançada həmin qurğudan istifadə edərək övladı ilə birgə skate gəzintisi edir. Az yaşlının sevinci gözlərindən oxunur. Elə valideyn üçün bəlkə də bu anları yaşamaq ən gözəl, ən xoş duyğudur. Bu xoş duyğu ilə də böyük ürəyə sahib olan bir valideynin cəfakeşliyinə şahid oluruq.